Azərbaycan şəxsiyyətinə salam. Təhsil krediti terminini eşidəndə dərhal təbii ki, tələbələr çox müxtəlif fikirlərə gələ bilərlər. Nəinki tələbələr, eləcə də valideynlər. Və digər tərəfdən ətraf eləmək lazımdır ki, bu ifadə bizim üçün nisbətən yenidir. Kredit belə eşidilmişdir, təhsil təbii ki, daim eşidilir, amma təhsil krediti anlayışına gələndə isə bu söz birləşməsinin altında nələr dayanır? və yaxın vaxtlarda məs bizim tələbələrimiz təhsil krediti ilə istər təhsil və yaxud da ki təhsil ətrafı hansısa xərcləri varsa olar ola, da ödəmək imkanına malik ola biləcəklər. Bu istiqamətdə danışmaq niyyətimiz var. Real İntervidada təhsil üzrə ekspert Camran Əsədovdur və Camran müəllimə verəcəyim sual və alacağım cavablarda tələbələr də valideynlər də diqqətli qulaq asınlar. Camran hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun dəyərli təhsil krediti. Düzdür, etiraf eləmək lazımdır ki, mən artıq yərimdə deyiləm vaxtı ali təhsil almışam, amma hər halda bizim o dövrlərdə bu anlayış qəti yox idi və yaxşı ki, bu termin yarandı və bu terminin ətrafında hər dəfə danışanda mənim özüm çünki qaranlıq məqamlar var. Görməmişəm. Düzdür, oxuyuram, amma həyatımda hiss eləməmişəm. Elonu gördüydə hələ əvvəlindən başla ki, məsali ali təhsil haqqında qanun layihəsinin ilkin versiyasında təhsil krediti termini bölməsi öz əksini tapır. Bu ümumiyyətlə nədir? Ə, çox düzgün gedirsiniz. Ümumiyyətlə Azərbaycan təhsil sistemi təhsil kreditləri ifadəsi ilə 2005-ci ildə biz Bologna prosesinə qoşulduqdan sonra tanış olmağa başladı və 2009-cu dəqiq etmiş təhsil haqqında qanunda da təhsil kreditləri var idi. Amma bu təhsil kreditləri tamamilə ayrı bir ifadə idi. Hər bir tələbə istər ali təhsil müəssisələrində, istər orta təhsil təhsil müəssisələrində təhsil aldığı müddətdə fənlər üzrə onların ekvivalentliyi, yəni kreditləri var idi. Bu 4 kredit idi, 5 krediti idi, amma ölçə prezidenti cənab Əhmədov tərəfindən, Təhsil Nazirliyinin nəzdində yaradılan Təhsil Tələbə Kredit Fondu tamamilə başqa bir, ə, belə deyək ki, məqsədə xidmət edəcəkdir. Ən vacib məqamı qeyd etdiyim ki, artıq bu neçənci dəfədir ki, Azərbaycan dövlət başçısının təəssürə diqqətinin və qayğısının bir göstəricisidir. Qeyd etdim ki, 2020-ci ilin mart ayından etibarən pandemiya səbəbindən Azərbaycanda təhsilmə forması dəyişdi. Biz məsafədən tədrisə keçdik. Eyni zamanda pandemiya səbəbindən bir çox insanlar iş yerlərini itirdiyi, gəlirləri aşağı düşdü və onların övladları təhsilini ödəyə bilmirlər. Ölkə prezidenti cənab İlham Əliyev məs 2020-ci ildə imzaladığı sərəncamla adi təhsil müəssisələrində təhsil alan tələbələrin təhsil haqqlarının ödənilməsi ilə bağlı 40 milyon manat vəsait ayırmışdı və məs pandemiya dən zərər çəkmiş ailələrdən olan tələbələr 3 semestr ərzində, hı hı. yəni həm 2 semestr keçəm, BDT tədrisində 1 semestr. Bu tədrisində onların təhsil haqqlarını dövlət ödədi. Ardınca isə yeni bir fond yaradıldı və bu fondun da əsas məqsədi Azərbaycanın ali təhsil müəssisələrində, orta xarici təhsil müəssisələrində təhsil alan tələbələrin təhsil haqqlarının ödənilmesində dəstək məqsədi daşıyır. Qeyd edim ki, Azərbaycanda hal-hazırda 50-dən çox ali təhsil müəssisəsində lü 82 min tələbə təhsil alır. Və bu 182 min tələbənin 110 minini ödənişli əsaslarla, yəni öz vəsaiti hesabına təhsil alır. Amma bildiyiniz kimi, Ölkə Prezidenti Cərabərlı Əməliyevin 2019-cu dəmzdirdiyi sənəcə əsasən, ali təhsil müəssisələrinə qəbul zamanı plan yerlərinin 45 faizi, 2020-ci ildə 50 faizi ödənişsiz, yəni dövlət sifarişli iqtisaslıdır, pulsuz iqtisaslıdır. Bu gün biz deyə bilərik ki, Ali təsir müəssisələrinə qəbul olmuş hər 2 nəfərdən biri pulsuz oxuyur. Bu dünyada kifayət qədər yüksək bir göstəricidir. Yəni artıq sosial vəziyyətindən asılı olmayaraq hər bir şəxs müsabiqə şərtini ödəyirsə, hazırlansa pulsuz oxuyur. Digər tərəfdən, yəni bu gün Azərbaycan ali təsir müəssisələrində 21600 plan yeri ödənişsiz, pulsuz dövlət sifarişidir. Bundan başqa müəyyən kateqoriyalar var ki, onlar ödənişlə əsaslarla ali təsir müəssisinə qəbul olsalar da Onların nə təhsillatları dövlət büdcəsini vəsait hesabına ödəyir. Yəni Azərbaycan ərazisi bütünlüyünə gedən döyüşlərdə şəhid, əlillərlərin övladları, 1-ci, 2-ci qrup, əgər e, tələbə əlildisə, 18 yaşına qədər sağlamlığını itiribsə, məcburi köçkün statusu daşıyırsa, valideynlərin hər ikisini itiribsə və ya da bir valideyninin himayəsindən məhrumsadır, digəri əlildisə, bunların da sayı kifayət qədər çoxdur. Yəni 29.000 nəfərə yaxın ümumiyyətlə təhsilin bütün pillələrində qədl etdim kateqoriyalar üzrə təhsil haqqından azaddılar. Bir də var, həm ödənişsiz oxumur, dövlət sifarişli, ən zamanda bu sosial kateqoriya aid deyil, həmin şəxslərin bu idin, yəni 2021-ci ilin sentyabrından etibarən təhsil haqqlarının illər üzrə, yəni bir il üzrə hər dəfə müraciət olunacaqdır. Ödənilməsi dövlət büdcəsinin vəsaiti hesabına, yəni bu kreditlər hesablanacaq. Qeyd etdim ki, təhsil tələbə fondunun vəsaiti dövlət büdcəsindən ayrılıb, bir dəfəlik 280 milyon manat vəsait var və bu 80 milyon manat vəsait müraciətlər əsasında ödəniləcəkdir. Və bu məqamı qeyd etdim ki, ən çox o tələbələr bundan istifadə edə biləcəklər ki, onların ali təhsil müəssisələrinə qəbul zamanı nəticələri yüksəkdir. Bu birinci, belə deyək ki, kriteriyadır. İkincisi, onların təhsil aldığı müddətdə Ümumi orta müvəffəqiyyət göstəricisi yüksəkdir, yəni onların akademik göstəriciləri qənaət bəxş edir. Bu həm də rəqabətli yaradacaq. Hı -hı. Qeyd edim ki, müraciətlər 4 gün ərzində komissiya tərəfindən araşdırılacaq, müsbət və yax da mənfi cavab veriləcəkdir. Müraciətlər hər hansı bir şəxsə birbaşa vəsaitin ödənilməsinə başa çatmayacaq. Müraciət zamanı şəxsin valideynlərinin belə deyək ki, gəlirləri, onların belə deyək ki, sosial vəziyyəti maraqlı deyil. Yəni bu hər hansı bir məhdudiyyət də olmayacaq və ən vacib məqamı xüsusən qeyd edeyim ki, istər tələbə əyani təhsildə olsun, istər qiyabi təhsildə olsun, dövlət və ya hər hansı özəl ali təhsil müəssisəsindən asılı olmayaraq, təhsil haqqının ödənilməsi ilə bağlı müraciət edə biləcək. Tələbələr üçün proses elektron müvafiq portal yaradılacaqdır 2 ay ərzində. Həmin portalda şəxsi məlumatlarını daxil eləyəcək və qəyyumlar şurası tərəfindən həmin müraciət araşdırılıb müraciət ya mənfi ya müsbət cavablandırdıqdan sonra əgər müsbət cavab veriləcəksə həmin vəsait nağd formada tələbəyə yox onun bank hesabından birbaşa universitetə ödəniləcəkdir. Bu kifayət qədər ədalətlidir. Yəni 2013-cü ildə ölkə prezidenti İlham Əliyevin imzadığı təhsilin inkifazı dövlət strategiyasının əsas belə deyək istiqamətlərindən biri təhsilin əlçatanlığının təmin edilməsidir. Elçətənlik deyəndə nə nəzərdə tutulur? Bu gün Azərbaycan Respublikasının Təhsil Nazirliyinin institutsiyasına ən son zamanda təsdiq edilənə görə Azərbaycanda orta təhsil, yəni 9-cü sinif bazaya qədər ümumi orta təhsil icbaridir. Bundan sonra isə tam orta təhsil istər ayrı təhsil könüllülük prinsipi ilə həyata keçirilir. Təbii ki, dövlət özünün kadronun ehtiyacını təmin etmək üçün dövlət sifarişli təhsilər həyata keçirilir amma dövlət yenə də özünün sosial siyasətini davam etdirərək bütün ölkə vətəndaşları üçün ali təhsilin əlçatanlığını təmin edir. Biz yenə rəqamlara baxsaq Ülğər bəy, 2005, 2015, eyni zamanda 2015-2020 illər arasında Azərbaycan ali təhsil müəssisələrində təhsil haqqlarının artımını biz müşahidə etmişik. Ha. Ciddi şəkildə artım müşahidə etmişik və bu da ali təhsil alan şəxslərin təhsilini yarımçıq qoymasına gətirib çıxarmır. Yenə konkret rəqəmlər üzərində danışsaq 2015-ci ildən 2020-ci ilə qədər bizim ali təhsil müəssisələrimizdə 6000-ə yaxın şəxs məz təhsil haqqını ödəyə bilmədiyi üçün təhsini yarımçıq qoyub. Bu kifayət qədər ciddi rəqəmdir. Çünki məz təhsilin kəfincə dövlət strategiyasında qeyd olunurdu ki, Azərbaycanda ali təhsilin əl çatanlığı, eyni zamanda ali təhsilli şəxslərsə artmalıdır. Bu əmək bazarında rəqabət gücünü yaradacaq. Dünyada o cəmiyyətlər inkişaf edir ki, o dövlətlər sürətlə inkişaf edir ki, Orda ali təhsilli insandan say kəskin şəkildə çoxdur. Hı. Yəni artıq əmək bazarı ən yaxşını seçə bilər. Bu gün biz baxırıq ki, işə qəbul prosesində və ya xəttənə bir şirkətə müraciət edilən 2 nəfər, 3 nəfərdir. Amma Hı. müraciət edilənin sayı daha çox olanda onlar daha yaxşı olmağa çalışacaqlar, daha keyfiyyətli olmağa çalışacaqlar. Bu da rəqabəti artıracaq. Eyni zamanda bax bütün tələbələr bilməlidir ki, kreditin verilməsi ilə iş bitmir. Onlar növbəti dəfə müraciət etmək istəyirlərsə Onların akademik göstəriciləri müsbət olmalıdır. Yəni bu artıq məsuliyyət yaradacaq ki, tələbələr özlərinin akademik göstəricilərini yaxşılaşdırsınlar. Bu artıq bizim daha səbablı, daha birli idi şəxslərimizin formalaşmasına gətirib çıxaracaq. Etiraf edək ki, bu gün artı təsirli müəssislərinə qəbul olduqdan sonra tələbələr o qədər də Oxubaq sistemləri digər tərəfdən ölkə prezidenti, bəli, ə, ölkə prezidenti Bəyəli, ölkə prezidenti İlham Əliyev təqaüdlərini vermə qaydasında dəyişiklik etmişdi. Bizim vaxtımızda Hı. əgər siz ödənişsiz iqtisasa qəbul olurdusa, təhsilinizi başa vuranə qədər siz təqaüd alırdınız. Amma ölkə prezidenti qaydaları dəyişdi. Tələbələr ödənişli və ya da ödənişsiz qəbul olmağından asılı olmayaraq, qış semestrinin etibarən kimin göstəricisi yüksəkdirsə təqaüdü olar alır. Bu da artıq bütün qrupda belə deyək ki, fakültədə tələbələr arasında maraqlı bir rəqabət yaradır ki, hər kəsin orta müvəffəqiyyət göstəricisi akademik göstəricisi yüksək yoxdur. Məs bu təqaüd də həm tələbələrin təhsili əlçatanlığını təmin eləyəcək, ailələrin sosial vəziyyətini yaxşılaşdıracaq. Yenə də deyirəm, burada müsbət tərəf nədir? Əslında Azərbaycanın istehlak bazarında İlqar bəy, ə, tələbə kreditləri var. Amma bu özel banklar tərəfindən verilən istehlak kreditləri formatındadır. 2-3 rəqəmlidir və krediti götürən şəxs növbəti aydan etibarən onu ödəməlidir. Amma MES ölkə prezidentinin birbaşa hesabancımı ilə yaradılan fondda tamamilə fərqlidir. Birinci burada faizlər məsəsini xüsusən qeyd edeyim mən. Eyni zamanda burada güzəştlər məsəsini də mən xüsusən qeyd etmək istəyirəm. Əslində dünya təcrübəsində bu var. Mesela Amerika'da Federal Kredit Agentliği var. Onlar üç formada talebelere kredi verirler. Birinci fondun kreditlerdi, ikinci bank kreditlerdi, üçüncü özel kreditlerdi. Ve İlgar Bey, təsavvür edin Amerika problemli talebe kreditlerine göre dünyada birinci yerdedir. Misal için 2 milyar talazda dolar problemli kredi olarak talebelere verilip bu geri kayıt alınır. Aydın değil mi? Bizdə isə bunun ən azından zəmanət hissəsi var. Niyə? Dünya təcrübəsində ikinci addım nədir? Azərbaycan da bu olacaq. Yəni əgər tələbə hər hansısa bir e, ixtira, çeş, beynəlxalq yarış və olimpiadaların qalibi isə, eyni zamanda hər hansı bir yüksək göstərici maliyyəçisə, onlara güzəşt ediləcək ödənişlərlə bağlı. Bu Fransa'da da, Almaniyada da və dünyanın bir çox ölkələrində, dünyanın mən qeyd etdim ki, Bey, 60 ölkəsində tələbə kreditləri tətbiq edilir. Amma Burda formatlar fərqlidir. Yəni biz Azərbaycan reallığında olan hamsını tətbiq edə bilmərik. Bax indi ə, mən bir qayda olaraq kredit sözü həmişə gəldəndə mənim gözüm qabağımda ikinci söz yanır qaytarmaq. Də. Bir qayda var dediniz ki, bankdan hansı bir başqa istiqamətdə krizisə götsəndə, əgər günün ertəsi artıq biz onu qaytarmağa başlayır, düşünür və qaytarmağa çalışırıq da. Tələbələrlə bağlı məqamda burda qaytarmaq anlayışı təbii ki var. Faiz və tələbə götürdüyü krediti necə qaytaracaq? Mən bilirəm ki, tələbələrin hamısı da ən çox maraqlandıran hissə bəlkə də budur. Çox düzgün gedirsiniz Qəribəy. Qeyd etdim ki, bu kreditlər verilməsi zamanı hər hansı girov və ya da zamin tələb olunmayacaq. Hı -hı. Bu əslində müsbət bir altındır. Eyni zamanda buna görə hər hansı bir məsuliyyət də nəzərdə tutulmur. Hı -hı. Amma o demək deyil ki, qaytarmayacaqsınız, xeyr. İndi mən bunu qaytarmaq sizin qeyd edeyim. Tələbələr təhsillərini başa vurduqdan sonra 1 il müddətində onlara vaxt veriləcək. Əgər onlar hərbi xidmətə gedəcəklərsə, ondan sonraki müddətdə yenə yəni 1 il vaxt veriləcək. Qeyd edim ki, nəzərdə tutulan faizlər burada 2 formatda olacaq. Faizsiz bir də çox cüzi bir faizlə. Bu da normal bir addımdır. Qeyd edeyim ki, fond konversiya məqsədinə yaradılmı və ya heç bir qəzanc nəzərdə tutulmur. Hı. Burada xidmət sahəsini aktivləşdirmək üçün, növbəti tədəbər kontingenti üçün vəsaitin toplanması üçün bu nəzərdə tutulur. Qeyd edeyim ki, 80 milyon manat vəsait 3842 min tələbə üçün ən azı yetədir, amma etiraf edək ki, bu bu startdır hələ. Bəli, bəli, ilkin mərhələdə, çünki digər iyanələr hesabına da fondun vəsaitləri olacaqdır. Qeri qaytarma məsələsinə gəldincə qeyd edeyim ki, digər istehlak kreditlərindən fərqli olaraq Burda ən maksimum belə deyək ki, aylıq geri qaytarma məbləği 50 manata qədər müəyyənləşdirilir olacaqdır. %30 faizə baxanda. Bə, çünki tələbə təhsilini başa vurduqdan sonra 20 il ərzində özün üçün kredit tarifi açıqlar belə deyək müəyyənləşdirməyə və ora geri ödeyə bilər. Yəni maksimum məhdud olaraq 20 il göstərilib, amma 20 il deyəndə biz nəyi nəzərə tuturuq? Çox təəssüflər olsun ki, indiyə qədər bizim ali təhsil müəssisələri məzunları təhsilinə başa vurduqdan sonra Onların harda işləməsi ilə maraqlanmırlar. Hətta heç bir artı təsir müəssisəsinin karyera mərkəzi öz məzunlarının nə qədər işləndə təmin olunduğunu, hansı sahələrdə işləyir, işlədiyini bilmir. Biz bununla bağlı araşdırma apardıq və məlum oldu ki, Azərbaycan artı təsir müəssisələrinə məzunlarının yalnız 42% iqtisası üzrə işləyir. Bu o deməkdir ki, keyfiyyət göstəricisi 50%-nin altındadır. Və burada sizin qeyd etdiyiniz məsələnin üzərinə xüsusən gələcəm. Tələbələrə 1 il vaxt veriləcək ki, onlar könüllü şəkildə iş tapsınlar və ya həm də dövlət qulluğuna, digər işə qəbul prosesində iştirak etsinlər. Əgər 1 il başa çatdıqdan sonra tələbə iş tapa bilməzsə və ya hətta hər hansı bir öz ehtiyacını ödəyə biləcək qədər gəlirə sahib olmasa, müənhəşdilmiş məşğulluq xidmətləri tərəfindən onlara müvafiq işlər veriləcəkdir. Təbii ki, bu onun birincisi, özünün şəxsi ehtiyaclarını ödənəcək əmək haqqıyə qədər olmalıdır. İkincisi kreditin müəyyən istəsin geri qaytarılması üçün. Yenidə deyirəm, burada kredit tərifi açıqlandığı zaman tələbə özü müəyyənləşdirəcək ki, bunu 5 lərzində yoxsa 10 lərzində geri qaytaracaq. Burada ilkin mərhələdə təbii ki, faizlərin geri qaytarılma məsələsi var. Bu da çox kiçik bir məbləğdə, qeyd etdiyim kimi, xüsusən bunu mən qeyd etmələyəm ayrıca. Biz 1 və yaxud da 2 faiz dedikdə de, illik faiz dərəcəsi nəzərdə tutulmur. Bu ümumi məbləğin 1 və yaxud da 2 faizi nəzərdə tutulur. Tutalım 10000 manatdsa. Bəli. 10000 manat qeyd etdim ki, ki, Azərbaycanda orta e, bələdiyyə təhsil haqqı 2500 manatdır. Ha. Tələbələr bilməzdilər ki, burada istənilən tələbə kredit tələ al bilməyəcək. Burada qeyyumlar şurası tərəfindən həmin il üçün müəyyəlləşdirilmiş təhsil haqqı var, orta təhsil haqqı. Məsələn üçün 3000 manata qədər təhsil haqqı olan şəxslər müraciət edə biləcəklər. 3500, 4000, daha yüksək belə deyək ki, təhsil haqqı olan şəxslər bundan yararlana bilməyəcəklər. Yəni qeyyumlar şurası tərəfindən həmin il üçün orta təhsil haqqı miqdarında kredit müəyyənləşdiriləcək. Hı. Və bu kredit həmin şəxslərin birbaşa ali təhsil müəssisəsinin hesabına ödəniləcək. Amma bir qeyd məsələni mən qeyd etmək istəyirəm. Çi bu yolla bağlı da dünəndən e, müraciətlər və narahatlıqlar var. Qeyd etdiyimiz kimi tələbə 2 il və ya da 3 il, hətta 4 il bu kreditdən yararlana bilər. Əgər biz e, 2500 manat orta göstəricilə kreditini müəyyənləşdirsək, bir insanın 4 ildən sonra 10000 manat üzərində e, borculu kredit yaradılacaq. Həmin şəxs təhsilini başa vuracaq, sonradan özünün mənzil şəraitini yaxşılaştırmaq üçün və ya da özünün biznes obyektlərində e, işlətməsi üçün Banklara kreditə çı müraciət edəndə artıq onun 10000 manatlıq aktiv kredit borcu olduğu göstəriləcək və biz bilirik ki, Azərbaycanla digər istehlak bankları bu qədər üzərində kredit borcu olan şəxsə digər kreditlərini verməyəcəklər. Amma bir məqam da var, Camran bəy, diqqətlə mə qulaq asırsan. Mənə çox maraqlı məqamlar var burada. Ölkə prezidentinin əsas təhsil strategiyası ilə bağlı çox ciddi vacib addımlar atır. Də. Və mən başa düşürəm ki, bütün bunların hamısı 4-cü sənaye inqilabına doğru bəli. atılmış addımlardı ki, mütləq və mütləq Azərbaycanda ali təhsilli çox şəxs olmalıdır. Bəli, ola bilsin pis oxusun, bəli ola bilsin ki, o özünə bir işdir, amma fakt bu adamın ali təhsil bazası var və bu adam tamamilə başqa formada düşünməyi bacarır. Bu bir, 2 sele gəlmir ki, məhz bu təhsil bazası tələbəyə özünün həyat strategiyasını qurmaq üçün öyrədilməsi nəzərdə tutulmuş bir addı. Yəni mən məndə ola biləcək pulu mən necə bölməliyəm ki, gələcək həyatımın təhsilinin problemlərini həll eləyim və yaxud təhsilimin problemini dərhal həll eləyim, ondan sonra ev məsələsini mən həll eləyim. Müstəqil həyat anlayışı var da, burada məsə o da öyrədil tələbəyə. Amma çox düşünürsən, gedirsən. Evindən çıx. Bəli, tamamilə haqlısınız. Məs Azərbaycan da sənaye 4 inqilabı ilə bağlıdır, mərkəziyəyə adılıbdır və bu sizin qeyd etdiyiniz kimi tələbələrin gələcək həyatını planlaşdırılmasından və proqnozlaşdırılmasından yola çıxmış bir addımdır. Heç də mən tələbələrə hər dəfə bundan bağlı deyirəm. Eyni zamanda dünənlərdə kütləvi informasiya vasitələrində bundan bağlı biz çağırış etdik ki, heç kim körköranə şəkildə kredit götürmə məqsədini daşımamalıdır. Və digər bir tərəfi qeyd edirəm, Əmir Qara bey, ola bilər ki, tələbə birinci kursa ehtiyacı var, ailəsinin sosial vəziyyəti Hı. belə deyək, təsərrüfat qoyma imkan vermir. O, birinci semestrdə və yaxud birinci kursda bundan yararlanacaq. Növbəti kurslarda istifadə etməyə bilər. Beylikdəki 1-ci, 2-ci, 3-cü kurs ailəsi vəziyyəti yaxşıdır. O 4-cü kursda yalnız və yalnız ehtiyacı olacaqsa bunu istifadə etsin. Çünki sizin qeyd etdiyiniz kimi o müstəqil həyatda artıq özünü planlaşdıracaq. Çünki bizim ali təhsilə başa vuran, onu da qeyd etdim ki, bu il Azərbaycan ali təhsil müəssisələrinin 42 min şəxsin bitirməsi proqnozlaşdırılır. Ən azı da orta xətt təsir məhsulları var. Onlar artıq müstəqil həyatda bilməmlidirlər ki, mən artıq həm təsir kreditimi ödəməliyəm, ən azı da müstəqil həyatda öz ehtiyaclarıma ödəməliyəm. Yəni bizə məs proqnozlaşdıra bilən, problemin istiqamətindən çıxa bilən, bilik və bacarıqlara malik tələbələr lazımdır. Hı -hı. Əmək bazarı artıq yeni kompetensiyalı insanlar istəyir. Yəni mən başımın təsirinə başa vurdumsa, diplomla harda gəldiyim yox. Artıq siz təha ciddi proqnozlar üzərində işləməlisiniz. Bu da kifayət qədər Azərbaycan da əmək bazarında rəqabəti artıracaq. Yenidə deyirəm, tələbə təsir kredit fondu bir mənanlı şəkildə ölkədə əmək bazarının aktivliyini artıracaq. Biz nə deyirik? Bu günləri ali təsirə baş vermiş şəxslər hər hansı bir işə gəlmək istəmlirlər ya da yüksək əmək haqqına meylli olduqlar. Kariyer inkişafında maraqlı olmurlar. İndi isə artıq Konkret dövlət öz mövqeyini ortaya qoyacaq ki, sən qırdıq götürmüsənsə, mütləq şəkildə müəyyənləşdirmiş yerlərdə işləməlisən. Eyni zamanda Azərbaycanda ali təhsilli insanların sayının artmasına gətirib çıxaracaq. Bizim proqnozumuza görə 2023-cü ildə əmək bazarında artıq biz daha rəqabətli bir mühiti görəcəyik. Eyni zamanda əslər bu dövlət qulluğuna qəbul olsun, digər pillələrə qəbul prosesində daha hazırlıq şəxslər əmək bazarında olacaq. Mən minnətdaramsa Camran mə'əmmim çox sağ olun məlumatlara görə ən vacib məcəllə o qaytarılma məsələsi idi ki, onu da araşdırdım. Düzü tələbi deyilib amma hər halda. Uğurlar. Çox sağ olun. Həqiqətən də məs təhsil krediti və onun qaytarılması bağlı məqamları araşdırdıq və bəlli oldu ki, bizə düzə deyəndə mən tələbələri nəzərdə tuturam təbii ki, tələbələr üçün ideal şans yaradılır. Tələbə krediti götürəndən sonra gələcək həyatını formalaşdırmağı belə düşünməyi bacarmalıdır. Bəli, bir var mən stolun kənarına qədər baxıram, bir də var ki, studiyanın sonuna qədər görürəm və başa düşürəm ki, mən bundan sonra nə etməliyəm. Məs bu təhsil krediti də qaytarılmasına bağlı məqamı nəzərdə tuturam. Ona gələcək həyatını planlaşdırmaq imkanları verir. Və bunu da bacarmaq lazımdır. Bu bizim gələcəyimizdir. Salamat qalın. Əsas oldu.